Hamıya salam, mən Gülyəm Yexra, sevimli dat kanalıma xoş gəlmisiniz. Mən bugün sizlərlə dəfələrlə istifadə edib xeyrini gördüyüm, öskürəyin qarşısını tez bir zamanda alan və bir çox öskürək dərmanını əvəz edəcək başınağacı bitkisinin kompotunun necə hazırlanma qaydasını sizlərlə paylaşacağım. Bu bitki adətən payız aylarında bitir və satılır. Mən həmişə payız aylarında bu bitkidən alıram, soyuducumun dondurma gözündə saxlayıram, yəni dondururam buzluqda. Və uşaqlarım da öskürərkən dərmanın əvəzinə bu bitkidən istifadə edirəm, xeyrini də dəfələrlə görmüşəm, sizə də məsləhət görürəm. Bu bitki həmçinin insanda olan yüksək təziyə də kömək edir, yəni təziyi normallaşdırır və öz qaydasını salır. Və indi isə keçək başınağacı bitkisinin kompotunun hazırlanma qaydasına. Diqqət ekrana. İlk öncə nə edirik? Bol-bol suda başınağacı bitkisinin yarpaqlarını qıraraq suda yaxalayırıq, yəni yuyuruq. Yuduqdan sonra onları dənəliyirik. Kompotu bişirəcəyimiz qaba dənəliyirik bu qaydada. Düzdür, başınağacı bitkisinin ətri çox da ürək açan deyil, amma özünün xeyri əladır. Nə eləmək olar? Və gördüyünüz kimi şəkər dozu və bir az su əlavə edib, qarışdırıb qazın üzərinə qoyuruq, asta xodda 5 dəqiqə qaynadırıq. Kompotun rəngi çıxdıqdan sonra istəkana tökürük. Döydükdən sonra gözləyirik ki, bir az soyusun, yəni ilıq təri olsun. İlıq vəziyyətdə uşaqlarınıza içizdirirsiniz. Gündə 2-3 dəfə. Artıq 5 dəqiqədən sonra bizim kompotumuz hazırdır. İndi isə mən ilıq vəziyyətdə öskürən qızım Rusalinaya bu kompotu içizdirəcəyim. Bugünlük bu qədər. Əgər videomu bəyəndinizsə, bəyən düymənini basmağını unutmayın. Gələcəkdə heç bir videomu qaçırtmamaq üçün kanalıma mütləq abunə olun. Aşağıda da öz fikirlərinizi yazın. Yəni, siz necə uşaqlarınızı müayinə edirsiniz, xəstəliklərin qarşısını necə alırsınız? Bugünlük bu qədər. Sağ olun, izlədiyiniz üçün təşəkkür. Yeni videolarda görüşənə dək hələlik. Vəddədir. İç. Tez durup.